Qarabağ urunda 44 gün davam edən Vətən müharibəsi zamanı Rusiyanın informasiya mekanında Azərbaycan əleyhinə aparılan kampaniyanın şahidi olduq. Şimal qonşumuzun təkcə həm də Erməni lobbisi tərəfindən idarə olunan çox milyonlu auditoriyaya malik Yandex Zen internet resursu da bu anti-Azərbaycan təbliğatında əsas güc maşınlarından olub. Lakin bununla belə blogerlər üçün tövsiyə xarakterli kontent və platforma olan Yandex Zen resursunda Erməni təbliğatının qarşısı alınub. Bunu həm yerli əməs, texnika elmləri doktoru, professor Kamran Rüstəmov bacarıb. Daha ətraflı Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərovun reportajında izləyək. Bu gün Rusiyanın internet platformasında ən çox elmi və siyasi tarixi müzakirələrin getdiyi Yandex brauzerindən istifadə edənlərin maraq dairəsinə görə məlumatlar tövsiyə edən Yandex Zen sosial şəbəkəsində həmyərimiz qısa müddət ərzində mümkün olmayanı bacarıb. O Qarabağın tarixinə, mədəniyyətinə, münaqişənin müasir vəziyyətinə dair 400-dən çox elmi əsaslandırılmış məqalələri ilə milyonlarla rusdilli oxucunu Azərbaycan həqiqətləri ilə tanış edib. Hətta 14, 5, 6 məqalələri çap edirdim. Elə oldu ki, gün ərzində Yandex-də 4-5 məqalə ilə çıxış edirdim. Təbii ki, Ermənilər bunu çox mənfi qarşılayırdılar. Hədəf formasında onlardan çox müxtəlif reaksiyalar alırdım, lakin onlara səbrlə cavab verirdim. Yazdıqlarımın 99 faizi Erməni ədəbiyyatına, Erməni alimlərinə və mütəxəssislərinə istinadlar idi tolko na armeansкую literaturu. Professor Camran Rustemov Qarağğın tarixinə, Naqşənin müasir vəziyyətinə dair əksər məqalələrinin ermənlər tərəfindən bloklanmağa, silinməyə cəhd olunduğunu da söyləyib. Professor Andran Mikranyanın Azərbaycan dövlətinin əleyhinə olan məqaləsi çıxan zaman ona Mikranyan Heyvan güclü ziyalı adlı məqalə ilə cavab verdi. Ermənlər bu məqaləni Yandex Zen-dən çıxartmağa cəhd etdilər, lakin buna imkan vermədim. Həmin məqalə indi də səhifəmdədir. Ermənlərin sahibi olduğu şəbəkədə təkbaşına, heç kəsin köməyi olmadan məqalələr yerləşdirən. Hətta həmin məqalələrə qallacları belə özü düzəldən həmyərimiz böyük həcmdə rusdilli auditoriya qazandı. Fətax müharibəsi bitsə də Azərbaycan həqiqətləri uğrunda ermənilərlə informasiya müharibəsi bu gün də davam edir. Fərid Əkbərov İctimai Televiziyanın Rusiya bürosu Moskva.